İsrail prezidenti İsaak Herzog Türkiyəyə səfər eləyib. Ankara'da Türkiyə prezidenti Recep Tayyip Erdoğan'la İsrail'e həmkarı arasında görüş geçirilib. Liderler iki ölkə arasındakı münasibətlərin gələcək perspektivləri, regional məsələləri və qarşılıqlı maraq doğuran digər mövzular haqqında fikir mübadiləsi aparıblar. Recep Tayyip Erdoğan'ın dəvəti ilə baş tutan səfər iki gün davam edəcək. Ankara ilə yanaşı İstanbul'a da səfəri planlanan İsaak Herzog'un Türk-Yahudi icmasının nümayəndələri ilə görüşü gözlənilir. Qeyd edək ki, İsaak Herzog son 14 ildə Türkiyəyə səfər eləyən ilk İsrail prezidentidir.